bir neçə gündür ki işğaldan azad olunmuş ərazilərdə ekoloji monitorinq aparmaq istəyən qrupumuzu buraxmamaq üçün min bir bəhanə düşünən Azərbaycanlı jurnalistlərin qarşısını sinəsi ilə kəsən sülh məramlılar görünür. Belə addımların yumşaq desək onlara başucallığı gətirməyəcəklərini nəhayət anladılar və rus qocaqışlara başa saldılar ki Qaraqabax Azərbaycandır. Yəni çaşmayın. Monitorinq qrupu nəhayət Rusiya sülməramların müvəqqəti nəzarəti altında olan ərazilərə daxil oldu. Lakin jurnalistlər siz və dövlət rəsmilərimiz çox ciddi sürprizlərlə qarşılaşdılar. Həm Qızılbulaq Qızıl, həm də dəmirli mis molibdən yataqlarına baxış keçirərkən sürpriz baş verdi. Belə ki, öncədən buraya gətirilmiş və məhz Ruben Vardanyanın başçılığı etdiyi yerli ermənilərdən ibarət aqressiv kütlə monitoringin ağparılmasından məmnun olmağa çalışdı. Proses Rusiya kontingentinin gözü önündə baş verdiyindən erməni tərəfinin belə bir dırnaq arası cəsarət nümayiş etdirməsi bəzi şübhələrə yol açır. Başqa sözlə desək, hərbiçilərin erməni provokatorların qarşısında almaqda güya acizlik göstərməsi sülh məramlılarla Vardanyan arasında Gizli sövdələşmə olduğunu artıq hər hansı şübhə yeri qoymur. Paralel olaraq haqlı sual yaranır. Nədən sülhməramlı qüvvələr Azərbaycanlı jurnalistlərə göstərdikləri sərt davranışı, yolu qanunsuz keçərək monitorinqin keçirilməsinə mane olan qüvvələrə münasibətdə ortaya qoymadılar? Axı bu qüvvələr Azərbaycanlı jurnalistlərdən fərqli olaraq silahlı idilər və daha çox təhlükə törədirdilər. Azərbaycanlı jurnalistlərin əlində isə mikrofon və kamera var idi. Deməli, ötən həftələrdə toxunduğumuz kimi, General Volkov, rus oligarxu Vardanyanla şərikli biznes ilə bağlı faktların ortaya çıxmasından çox narahatdır. İndi bizə aydındır, bunlar sülhməramlıdır, yoxsa Xocalıda soyqırımı törədən həmin o 366-cı Rusiya alayıdır? Necə ola bilər ki, sülh məramlarının nəzarəti altında olan ərazilərə Azərbaycan rəsmilərindən başqa hər kəs keçə bilər. 10 Noyabr bəyanatına əsasən, onların vəzifəsi təhlükəsizliyi təmin etmək, lokal qarşıdurmaların qarşısını almaqdır. Belə düşünmək onlardır ki, sülh məramlarının fəaliyyət müddətinin sonuna qədər, yəni 2025-ci ilə qədər ermənilər ağla gələrək Azərbaycanə qarşı ərazi iddialarını el çəkəcək, barış şəraitində yaşamaya öyrənəcəklər. Ancaq xətiyyələr göstərir ki, Volkov və onun dəstəsi təhlükəsizlik adı altında Qarabağdakı separatçı kütlələrin qorunmağı əsas vəzifəsi hesab edir. Bu fakt nəhayət ki, 10 noyabr bəyanatına Rusiya-Azərbaycan münasibətlərinə də çox ciddi zərbədir. Belə çıxır ki, ruslar ya nəzarət funksiyasını həyata keçirmək gücündə deyil, ya da ümumiyyətlə belə bir niyyətləri yoxdur. O zaman Heç nəyə baxmadan Azərbaycan tərəfi elə yaxın zamanlarda həmin o monitorinqi reallaştırmaq üçün öz gücü və resurslarından maksimum yararlanacaq. Üstəlik sülhməramların fəaliyyətinə də vaxtından əvvəl ixtiram verilməsi məsələsi ortaya qoyula bilər. Bu istiqamətdə artıq düşünülür. Çünki 44 günlük müharibədə qərib gələrək tarixi ədaləti bərpa edən bir dövlətə iki başlıq oyun oynamaq olmaz. Qoysülməramlar özlərindən küssündür.